2019-cu ilin yanvarın 1-dən məcburi köçkünlərlə bağlı təyin olunan limitlər ləğv edilmişdi. Bu müddətə qədər müəyyən limitlər təyin olunmuşdu. Qış aylarında hər aylı üzülən 45 kub metr, yaz və payız aylarında 35 kub metr, yay aylarında isə bu limit 25 kub metr idi. Yəni, yay aylarında 4 nəfərlik ailə 150 kub metr qaz sərf edibsə, bu halda 100 kub metri dövlət tərəfindən, qalan hissəsi isə abonentin özü tərəfindən ödənilməlidir. Müsavat.com xəbər verir ki, bu sözləri AYB24-də açıqlamasında Azərqaz İstehsalat Birliyinin şöbə rəisi Rövşən Məhiyyədinov bildirib. O əlavə edib ki, bununla bağlı 70% abonentdə ödənişlər təmin olunub. Qalan 30% abonentdə bu ödəniş tam aparılmadığı üçün onların hesablarında 1000 manata qədər borclar yaranıb. Nazirlər Kabinetinin qərarına əsasən artıq bu borclar abonentlər tərəfindən təmin olunmalıdır.